Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Xəbər verdiyimiz kimi, Qənirə Paşayeva bir neçə il əvvəl orqanlarını bağışlamaq barədə qərar vermişdi. Biqaz kulis azasından xəbər verir ki, ölümündən sonra isə ürək damar cərrahı Rəşad Mahmudov Qənirə xanımın vəsiyyətinin yerinə yetirilməsinin mümkünsüz olduğunu açıqlayıb. O bildirib ki, Qənirə xanımın orqanlarının istifadəsi tibbi nöqteyi nəzərdən qeyri-mümkündür. Orqanların istifadəsi üçün sadəcə beynin zədələnməsi və digər orqanların sağlam olması lazımdır. Qənirə xanımın bütün orqanları zədələnmişdi. Öz razılığı olsa belə onun orqanlarından istifadə etmək tibbi nöqteyi nəzərdən qeyri-mümkündür.